Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çay süfrəsinə yaraşan çox dadlı limon piroqunun hazırlanma qaydasını sizinlə bölüşürəm. Tez bir vaxtda hazırlanan dadlı, yumuşak, ağızda dağılan bir piroqdur. Çox yaxşı da alınıb. İndi keçək piroqun hazırlanma qaydasına. Piroqu hazırlamaq üçün əvvəlcə otaq temperaturunda yumuşalmış 125 gram kərə yağını qaba qoyuram. Mikserlə ağırına qədər qarışdırıram. Bir stəkan şəkər tozu götürmüşəm. Şəkər tozunu hissə-hissə yağın üzərinə əlavə edib mikserlə qarışdırıram. Stəkan ölçüsü 200 ml-dir. Gram isə 130 gram şəkərdir. Şəkər tozu bitənə kimi yağın üzərinə əlavə edib mikserlə yaxşıca qarışdırıram. Piroq üçün 2 ədəd yumurta götürmüşəm. Yumurtaları da tək-tək şəkərli yağlı qarışıma əlavə edirəm. Bunları da mikserlə yaxşıca qarışdırıram. Gördüyünüz kimi piroq limonludur. Piroq üçün 2 ədəd limon götürmüşəm. Əvvəlcə limonlardan birinin qabığını sürtkəcin xırda gözündən keçirdib qarışıma qatıram. Sonra limonları iki hissəyə bölürəm. Bir yarı limondan istifadə edəcəm. Qalan hissəni isə limonun üstünü bəzəmək üçün istifadə edəcəm. Kəsdiyim limonları götürürəm. Suyunu sıxıb çıxardıram, qaba tökürəm. Bunları da sonda piroqun üzeri üçün istifadə edəcəm. Bir xörək qaşığı südə, bir xörək qaşığı da limonun suyundan əlavə elədim. Qarışımı da qaba əlavə edirəm. Bir çimdik duz əlavə edirəm. Bunları da mikserlə qarışdırıram. Ələyə un tökürəm bir stəkan. Bir çay qaşığı qabartma tozu. Bunları qabın içinə əliyirəm bitənə qədər. Ələdikdən sonra un qarışımını yenə mikserlə qarışdırıram. Belə bir xəmir alındı. Çox da yumuşaq olmayan, orta yumuşaqlıqda bir xəmirdi. Alınan xəmiri formaya boşaldıram, formanın içini, kənarlarını yağlı kağızla örtmüşəm. Xəmiri formaya boşaltdıqdan sonra hər yerinə yayıram, eyni gələcək şəkildə. 180 dərəcəlik sobada 30-35 dəqiqə bişirirəm. Piroqum artıq pişdi, hazır oldu. Sobadan çıxartmışam. Daha tez soyuması üçün formadan çıxardıram. Çox yaxşı pişib. Qoyuram qalır, soyuyur. Piroq qoyuram soyuyur. Tam soyutmuram piroqu. Yarı ilıq halda olduqda üstündə deşiklər açıram çöp yardımı ilə hər yerində. Sıxmış olduğum limon suyuna bir yemək qaşığı şəkər kirşəni əlavə edib yaxşı-yaxşı qarışdırıram. Alınan qarışımı piroqun üstünə gəzdirirəm hər yerinə. Piroqu limon suyu ilə nəmləndirirəm. Qoyuram bir 10 dəqiqə qalır. Sonra üzərinə şəkər kirşanı səpirəm. Piroqum artıq hazır oldu. Kəsək görək necə alınıb. Çox dadlı, limonlu, yup-yumuşaq, pambıq kimi ləzzətli bir piroqdur. Çay süfrəsinə yaraşan bir piroqdur. Hazırlayıb bəyən hər kəs öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.